Tramp İrana zərbə endirmək üçün hərəkətə keçir. Bununla əlaqədar olaraq ABŞ-dan öz vətəndaşlarına çağırış edilib. Çağırışda deyilir, İranı təcili tərk edin. ABŞ Dövlət Departamenti İranda olan öz vətəndaşları üçün təcili səyahət tövsiyəsi yayıb. Tövsiyədə hava nəqliyyatına qoyulan məhdudiyyətlər və internetin daha da bağlanması ehtimalı fonunda Amerikalılara İranı quru yolla tərk etməyi düşünmək çağırışı edilir. Rəsmi açıqlamada bildirilir ki, bir sıra aviaşirkətlər İrana və İrandan uçuşları ləğv etməyə davam edir, bəzi reyslər isə ən azı 16 yanvaradək dayandırılıb. Bu səbəbdən ABŞ vətəndaşlarına mümkün əlavə məhdudiyyətlərə hazır olmaları tövsiyə olunur. Dövlət Departamenti təhlükəsiz olduğu halda İranı Ermənistan və ya Türkiyə kimi qonşu ölkələr üzərindən tərk etməyi nəzərdən keçirməyi məsləhət görür. Açıqlamada habelə internetə çıxışın kəsilməsi riskinə diqqət çəkilir və vətəndaşlardan vəziyyəti yaxından izləmələri xahiş olunur. Tramp İrana qarşı nüvə obyektləri və raket qurğuları da daxil olmaqla daha geniş hərbi hücum variantlarını nəzərdən keçirir. Pentaqon kiberhücumlardan və ya məhdud hücumlardan tutmuş daha geniş hava kampaniyalarına qədər variantları nəzərdən keçirir. Mənbələr diplomatiyanın ilk seçim olaraq qaldığını bildirir.